Mingəçevir Dövlət Dram Teatrının aktrisası Elmira Məhəmmədəli qızı İbrahimova ömrünün 65 yaşında gözlərini əbədiyyətə yumdu. 1957-ci il oktyabrın 3-də Yevlağın Tanrıqulular kəndində dünyaya göz açan Elmira İbrahimova 2003-cü ildən etibarən Mingəçevir Dövlət Dram Teatrında aktrisa kimi fəaliyyət göstərməyə başlayıb. Aktrisa yaradıcılığı, səhnədə canlandırdığı, təbiiliyi və inandırıcılığı ilə səciyyələnən rəngarəng xarakterli obrazları onu geniş tamaşaçı auditoriyasına sevdirib. Mən bir aktor kimi Elmira xanımı çoxdan tanırdım. Yəni, mən aktor olaraq, o aktris olaraq çoxdan tanırdım. Və tanıdığım bütün bu illər ərzində Elmira xanım deyəndə yalnız güləriz, səmimi bir xanım gəlir adamın gözünün önünə. Keçmiş halda danışmaq adamın ürəyi də gəlmir. Və çox aslında haqlısı ondaydı ki, bugün Elmira xanım premier oynamalıydı. Amma onun premierasında bizim hamımız qara geyinib tamaşaçıları qarşılamaq məcburiyyətində qaldıq. Teatr səhnəsində ilk dəfə Novruz bayramı şənlikləri üçün hazırlanan tamaşada küpə girən qarı obrazını canlandırıb. Səhnədə o, Respublikanın xalq artisti Ella Yaqubova, mərhum əməkdar artist Nisə Rızayeva, həmçinin İsa Alimov, İldırım Cabbar, Zülfü Məmmədov, Afət Əliyeva ilə uğurlu çıxışlara imza atıb. İndiyə qədər çiyin-çiyinə çalışdığı sənət yoldaşları dərin hörmətlə anırlar. Mingəçevir teatr olaraq 30 ilə yaxındır çiyin-çiyinə vuruşduğumuz hər tamaşada, elə bir tamaşamız yox idi repertuarda ki, Elmira xanım orada olmasın. Bizim üçün çox çətin olacaq. Amma biz onun rollarını, onun zarafatlarını, onun gülər üzünü həmişə yadımızda saxlayacaq. Siz də sağ olun. Sağ olun ki, bizimlə bir yerdəsiniz bu gün. 20 ildən artıqdır Elmira xanım bizimlə bir səhnəni bölüşür. Mən müxtəlif əsərlərdə onunla tərəf müqabil olmuşam. Siması gözəl olduğu kimi, özünün də qəlbi çox təmiz. Hamı ilə bacı kimi, hamı ilə bir ana kimi. Gənclərimiz onu çox sevirlər. Xüsusi qayğı ilə yanaşırdıq biz hamımız ona. Bu bizim üçün böyük bir itkidir. Səhnəmiz üçün, teatrımız üçün böyük bir itkidir. Biz onu itirdik, ancaq səhnədə həmişə onu gözlərimiz axtaracaq. İstedadlı aktrisa, qayğıkeş və səmimi insan Elmira İbrahimovanın xatirəsi onun tanıyanların qəlbində həmişə yaşayacaq. Allah rəhmət eləsin. Bəhruz Musayev, Şəban Cəfərov, Nərmin İbrahimova, Yevlax.